hələlik istifadə edilə bilmir. Bu ehtiyatlar potensial resurslar sayılır. Yaxşı müəllim. Da tükənib tükənməyən resursları bilirik də, bunları ehtiyac yoxdur. Yaxşı. Bir də maddi istehsalda istifadə olunan resurslar var, qeyri-maddidə istifadə olunan resurslar var. Onlar hansılardır? Maddi istehsalda istifadə olunan resurslar ayrı bildiğimiz faydalı qazıntılardır. Qeyri-maddi istehsalda məndən istifadə olunan bəlkə. İstirahət zonaları, müəllim. Onlar da bəli. İstirahət zonaları. Məsələn, günəş enerjisi, küləyə demək olmaz. Sahillər, məsələn. Şimdi külək enerjisinə gəlib, küləkdə gəlib istirahət edir. Ondan ağlıma gəlmiş yox. Düzdür, müəllim. Yaxşı, müəllim. Təbii resurslarla təminat deyəndə nə başa düşürük? Təbii resurslarla təminat üçün təbii resursların həddi bölürük. Ölçək adam başına təminat deyilsin, yoxsa ölçüsü. Ümumiyyətlə təbii resurslar təminat neçə formada tapılır? Mən biri var adam başına əhali sayını bilirsən, biri var ərazi sayını bilirsən. Ölçüdə neçə kvadrat? Yox. Bax, təbii resurslarla təminat iki cürdür. Biri adam başına düşən təbii resurs. Bu ümumi ehtiyatı böldüyü əhali sayına. Bir də hazırki istifadə şəraitində neçə il üçün çatacağını hesablar. Onu deyirsən. Neçə il davam edir? Onu tapmaq üçün nə edirik? Mən bölürük belə deyil. İlk hasilata bölürük. İllik istifadəyə bölürük. Düzdür müəllim, düzdür. Yaxşı müəllim, bax, torpaq fonduna görə ölçələr var. Bir də torpaq ehtiyatlarla təminata görə ölçələr var. Torpaq fondu deyəndə nə başa düşür? Torpaq fondu ümumi ərazisi böyük olsun da. Məsələn, tutalım ki, torpaq fonduna görə böyükdür. Amma təminata görə də çünki əhali çoxdur demək. İstər-istəməz adam başına düşən məhsul torpaq az olur. Hə, deməli torpaq fondu deyəndə ümumi ölkənin sahəsi başa düşür. Bəli. Amma torpaq ehtiyatlarla təminat deyəndə adam başına düşən ehtiyatlar başa düşülür. Deməli torpaq fonduna görə sahəsi böyük olan ölkələri götürəcəyik. Amma təminata görə deyəndə sahəsi böyük olsun, əhalisi az olsun. Düzdür? Məsələn, Çinlə Hindistan hansı göstəriciyə görə fərqlənir? Torpaq fonduna görə. Amma təminat səviyyəsinə görə Avstraliya hər ikisinə görə. Həm fonduna görə, həmçində təminata. Rusiyanın özü fonda görə də, təminata görə də fərqlənir. Düzdür müəllim? Yaxşı müəllim, meşə resursları. Həmən meşə resurslarından iki yerə bölünür meşə resursları. Şimal qurşağı, cənub meşə qurşağı. Bundan başqa təminat daha çox yüksəkdir. Məsələn, Rusiyada, Finlandiyada, İsveçdə, Norveçdə, Braziliyada, Kongoda. Belə adı meşəliyə misalına görə daha çoxdur, para deyə bilərik. Surinam qayalarına daha çox götürürlər. 90-95%, 85%. Daha çoxdur. Məşəli əmsalı daha yüksək. Belə meşəli əmsal nədir? Ölkədə meşə sahəsinin ölkənin neçə faizini əhatə edir? Bəli. Ümumi sahəni həmişə 100% veririk. Meşə sahəsinə x% verməklə meşəli əmsalını tapırıq. Yaxşı müəllim. Cənub meşə qurşağında yerləşən ölkələr hansılardır? Kongo, İndoneziya, Braziliya, Surinam, Gayana. Bunlar deyə bilərik. Ekvator və tropik meşələrdən gedir söhbət. Müəllim, cənub meşə qurşağı meşə ehtiyatlarının hansı məhsullarının tədarükçüləridir? Xüsusilə mexaniki və odunçu xarclar tədarük edirlər. Onlar xammal tədarükçüləridir. Bəli, xammal. Yuxarıdakıları kimyəvi. Yuxarıdakılar kompleks emala görə fərqlənirlər. Düzdür müəllim? Həm elə deyil. Həm xammal, həm məhsullar hazırlamaqla və s. Təşəkkür müəllim, çox sağ olun. Nisə xanım, siz də yazmışdınız. Yalçın Xan Kişiyev sizin profildir da yəqin ki. Bəli. Hə, tamam. Müəllim, meşə fondu deyəndə nə başa düşürük? Meşə fondu deyəndə bura meşə sahələri, daha doğrusu meşə sahələri, bəli, bura sonra meşə bitkiləri ilə örtülü olmayan sahələr, bir də qeyri-meşə sahələri, bunlar birlikdə meşə fondunu yaradır. Aha. Deməli, dövlətin meşə fonduna daxil oldu nəylər? Meşə sahələri, daha sonra bundan başqa meşə bitkiləri ilə örtülü olmayan sahələr və qeyri-meşə sahələri. Meşə bitkiləri ilə örtülü olmayan sahələrə talaları, qeyri-meşə sahələrinə isə bataqlıqları, cığırları aid eləmək olar. Aid eləmək olar. Əla. Bunlar dövlətin meşə fondunu təşkil edir.
Müəllim, meşələrin funksiyası nədir? Meşələrin funksiyası bir neçə funksiyası vardır ki, bunlar ayrılırdı. Çay kənarlarının sahilində bərkilici meşələr, məsəl üçün buna Kür çayının sahilindəki Tuqay meşələrini Sahil e, bərkilici deyirlər o meşədə. Hı hı. daha sonra eroziyaya qarşı olan meşələrdir. Sonra şəhər yaxınlığı da bura parkları, bağları aid eləmək olar. Daha sonra yol kənarında olan qoruyucu meşələrdir. Hı hı. Sonra istirahət və sanitariya məqsədli meşələrdir. Bir də ki, su qoruyucu meşələr var ki, buna meşə döynəyi də deyilir. Döşənəkdə deyilir. Yaxşı. Dünya okean resurslarına nələr daxildir? Hə, dünya okean resurslarına dünya okeanda onun dibində olan mineral ehtiyatları, daha sonra okean suyunda həll olunmuş minerallar, daha sonra bioloji ehtiyatları, enerji ehtiyatlarını bura aid eləmək olar. Qeyri-ənənəvi enerji resursları hansılardır? Hə, bura küləkdir, günəşdir, geotermaldır, bir də qabarma çəkilmə enerjisi aid edilir. Bunlarda daha yüksək necə deyim, vəsait, maliyyə vəsaiti, bir də ki, ixtisaslı kadr tələb etdiyinə görə daha çox inkişaf etmiş ölkələrdə daha məqsədə uyğundur da belə. Daha çox istifadə edilir. Bəs rekreasiya resursları nədir? Necə mənim? Rekreasiya resursları. Rekreasiya resursları həm təbii olur, həm də ki, tarixi mədəni olur. Təbii rekreasiyalara necə deyim, əlverişli, məsəl üçün bura əlverişli iqlim şəraitinə iqlim şəraitinə malik olan ərazilərdir. Sonra meşələrdir, mineral bulaqlardır, bunlara aid edilir. Tarixi mədəniyyətə isə məsəl üçün Misir piramidalarıdır, Tac Mahaldır, daha sonra Böyük Çin səthidir. Bunlara aid eləmək olar. Əla. Müəllim, niyə görə bəzi ölkələrdə təsərrüfat sahələri limanlarda yerləşdirilir? Niyə görə limanlarda yerləşdirilir? Bəli. Daşınma xərcliyinə görə ola bilər müəllim. Daşınma xərclərinə görə, düzdür. Daşınma xərclərinə görə. Yaxşı müəllim, getdik. Təsərrüfat nəyə deyilir? Təsərrüfat, Bəli. dəqiq təsərrüfat nə idi? Hə, Təsərrüfat və ya iqtisadiyyat eyni anlayışdır. Ölkədə olan bütün necə deyim, müəssisələrin cəmi. Fəaliyyət göstərən Neçə bütün yerə müəssisələr. bölünür? Maddi və qeyri-maddi təsərrüfat sahələri. Bəli, nə deməkdir? Maddi. Maddi təsərrüfat sahələri yaradılır və onu istehlakçıya çatdırmaq mümkün olur. Yəni istifadəyə yararlıdır və həmin məhsulu istehlakçıya çatdırmaq mümkün olur. Qeyri-maddi istehsal, yəni təsərrüfat sahəsi isə nə idi o? İstirahət üçün, məsəl üçün əhalinin səhiyyədir, turizmdir, təhsildir. Bunlara aid eləmək olar. Bax belə deyək müəllim. Maddi istehsal sahələri maddi nemətlər yaradıb istehlakçıya çatdıran sahələrdir. Bəli. Amma qeyri-maddi istehsal sahələri insanlar mənəvi tələbatını ödəyən sahələrdir. Bəli. Mənəvi tələbatını ödəyən sahələrdir. Maddi istehsal sahələrinə hansılar daxildir? Sənaye idi, kənd təsərrüfatı idi, daha sonra tikinti idi, bir də tədarük idi. Tədarük. Bunlar hamısı nəsə yaradırlar da, bu sahələr nəsə yaradır. Yaxşı, təsərrüfat neçə sektora bölünür? 4 dənə sektor vardır. Mən birinci sektorda insanlar təbiətdən necə idi? Təbiətdən istifadə elədikləri sahələr hasilatı və tədarükü ilə bağlı bütün sahələr tədarüküdür. Hamısı nəyə aiddir? Birinci sektora aiddir. Yəni ikinci sektorda isə mənim həmin birinci sektorda əldə edilən emalıdır. Üçüncü sektor nədir? Üçüncü sektorda isə hansılar idi? Xidmət. Hə, xidmət sahələri idi. Dördüncü sektor isə artıq informasiyadır. Yəni informasiyanın daha inkişaf etmiş sahəsi. Emal edilməsi, təhlil edilməsi bunlar dördüncü sektora aiddir. Təşəkkür müəllim, çox sağ olun. Siz sağ olun müəllim. Ulduz İdrisova. Bəli müəllim. Ulduz Rəşad Aytaç yazıq həmişə axıra qalır. Heç vaxt da səslərini çıxartmırlar. Ulduz xanım hazırsınız? Bəli müəllim, hazıram. Aha. Birinci sektora dedik nələr daxildir? Birincisi mənim hasilatdır. Tədarükdür, düzdürmü? Məsələn, birinci sektora hansı sahələr deyə bilərsiniz? Hansılar deyə bilərik? Bəli. Mən hər hansı bir məsələn, filizlərin çıxardılmasıdır. Bax müəllim, neftin çıxarılması hansına aiddir?
bura hasilata. Qazın çıxarılması. Emal ikincisində. Aha. Çıxarılan bütün məhsullar elə bir birinci sektora Yaxşı, aiddir. kənd Emal təsərrüfatı məhsullarının yetişdirilməsi hansı sektora aiddir? yetişdirilməsi Bəli. birinci sektoraldır. Əgər konserv alınırsa, hər hansı nəsə olursa emal ikinci. Birinci Alo. sektora. Deməli, kənd təsərrüfatı məhsullarının yetişdirilməsi birinci sektordur. Düzdürmü? Meşədə ağacların qırılması Birinci. birinci sektordur. Aysa. Bunlar hamısı birinci sektora aiddir. Düzdürmü? Adi bax müəllim, evimizdə ərzaq bitir. Gedirik marketdən ərzaq alırıq. Bu birinci sektordur. Düzdür? Çünki tədarükdür da. Evin baxırıq ki, evin qida məhsulları bitib, tükənib. Düzdür? Gedib nə edirik? Mağazindən alırıq. Bunlar hamısı neçənci sektora aiddir? Birinci sektora, düzdür? Aysa. Aldığımız Bəli. Gətiririk onları evdə başlayırıq nə etməyə? İstifadə etməyə, bişirməyə, yuyuruq, təmizləyirik, bişiririk, süfrəyə hazır vəziyyətdə gətiririk. Bu işə ikinci sektordur. O Başa düşdünüz? mənim şəkildə aldığımız hər şey aiddir. Məsələn, konservalar olur, nə olur, bu müəyyən emaldan keçmiş. Ümumiyyətlə tədarüklə bağlı, onlar müəyyən bir emaldan keçiblər. Məsələn, hansı ki, o gətirib evdə təzədən onu emal edib hazırlayırsınızsa, amma onlar hamısı birinci sektordur. Hamısı. Məsələn, ətdir, soğandır, kartofdur, yağ məhsullarıdır, pendirdir, nə bilim, sonra gətirirsiniz şəkər, nəsə də bax bunlar. Hansı ki, gətirirsiniz, təzədən onları evdə emal edib süfrəyə çıxarmırsınız. Və onların hamısını bax belə fikirləşin. Özümüzün gündəlik həyatımızda belə fikirləşin. Gedib gətirməyimiz tədarük birinci sektordur. Emal edib süfrəyə çıxartmağımız ikinci sektordur. Yaxşı müəllim? Yaxşı. İkinci sektor dediniz emalla bağlı sahələri əhatə edir. İkinci sektora hansı sahələr daxildir? Yüngül sənaye, yeyinti sənayesi idi, sonra meşə sənaye, oduncaq tədarükü biri idi, meşə Bu sənayesi heç iki. mənim, onu deyəcək. Ümumiyyətlə ikinci sektora emal sənayesinə hansılar daxildir? Bunu deyil mənə. Energetika, metallurgiya, maşın qayırma, düzdür? Bu maşın qayırma sənayesidir. Sonra kimya sənayesidir. Yüngül sənayedir, yeyinti sənayesi. Yaxşı, energetika sənayesindən başlayaq. Energetika sənayesi deyəndə nə başa düşürük? Yanacaq hasilatı idi, bir də elektrik enerjisi əldə edilməsi. Yanacaq növlərinin və elektrik enerjisinin istehsalı və istehlakçıya çatdırılmasıdır. Aha. İki yerə bölünür. Yanacaq və elektroenergetika. Yanacaq sənayesi deyəndə nə başa düşürük? Yanacaq sənayesi dedikdə mən yanar faydalı qazıntılar hasilatı idi. Hansı ki, neft idi, qaz idi, daş kömür, sonra onur kömürü idi, sonra yanar şiz, Bəli, tor. Bunların hamısı bunlar yanacaq aid idi. Bunların hasilatı neçənci sektora aiddir? Hasilat birinci. Bəs emal edilib hazır məhsula çevrilməsi? İkinci. Bəs elektroenergetika sənayesi nədir? O amma elektrik enerjisinin istehsalı idi. ES idi, SES-lər idi, sonra AES-lər idi, bir də o Geotermal elektrik, alternativ, geotermal. Bunlar hamısı nəyə aiddir? Aha. Yaxşı müəllim. Metallurgiya nədir? Metallurgiya nədir? Metallurgiya mənim filizlərin çıxarılması idi, saflaşdırılma, əridilməsi və son məhsula çevrilməsi. İndi bu metallurgiya sənayesinin hansı hissəsi birinci sektordur? Hansı hissəsi? Bəli. Əlvan metal, ara metallar olur. Əvvəl şeydir, metalların çıxardılması. Aysa, birinci sektordur. Bu birinci aiddir. Amma saflaşdırma, sonra əridilmə və sonda məhsulun alınması idi. Bu işə boru idi, ikinci sektor. tənəklər artıq. İkinci. Neçə yerə bölünür metallurgiya sənayesi? İki yerə, əlvan, bir də qara. Qara. Əlvan metallar özü neçə yerə bölünür? Ağır metallar var idi, bir də yüngül metallar var idi. Ağır əlvan metallar hansılardır? Mis, alay, sil, qurğuşun. Bunlar dördü ağıra aid idi. Alüminiumla magnezium da yüngül metallara aid idi. Tamam. Bəs qara metallar hansılardır? Dəmir idi, mangan, bir də xrom. Təşəkkür müəllim. Çox sağ olun.
Dəmir, manqan, xrom. Bunlar ağır metallar. Qara metallar üzr istəyirəm. Rəşad Hüseynov, çox sağ olun lütfən. Bəli, müəllim. Necəsiz müəllim? Siz yaxşı olun, mənim şükür. Yaxşı olun, siz də yaxşı olun müəllim. Hazırıq. Sağ olun. Bəli. Maşın qayırma nədir müəllim? Müəllim, maşın qayırma deməli emal sənayesində hər hansı bir avadanlıqların istehsalı deyil. Yəni daha çox emal hasilatı asanlaşdıran bir avadanlıq istehsalı deyil. Bəli, cihazların, avadanlıqların istehsalı. Düzdürmü müəllim? Bəli. Aha. Bəli. Maşın qayırma deməli bütün sahələri maşınlarla, avadanlıqlarla təmin edən bir sahə. Həmin. Aferin sizə. Bəli. Maşın qayırma neçə yerə bölünür müəllim? Mənim 3 yerə bölünür. Ağır maşın qayırma, ümumi və dəqiq maşın qayırma. Ağır maşın qayrmaya hansılara aiddir? Mənim ağır maşın qayırma məsələn energetika maşın qayırmasını misal göstərə bilərik. Mədən sənayesinə aid olan avadanlıq istehsalını göstərə bilərik. Əsasən bunlar. Ağır maşın qayırma, energetika maşın qayırması, yol Mədən, tikinti, sənaye avadanlıq istehsalı, bir də bəli. dağ mədən maşın qayırması. Siz nə deməkdir müəllim? Energetika sənayesi var, dediyi elektrik enerjisinin istehsalı istehsalı. Orada istifadə olunan maşın və avadanlıqlardır. Dağ mədən işlərində faydalı qazından çıxarması zamanı istifadə edilən texnikalardır, ağır texnikalar. Yol çəkilişlərində istifadə olunan o yolu presləyəndir, asfalt tökəndir, nə bilim, bax bunlardır. Sonra müəllim, sənaye sahələrində istifadə olunan işləyən qurğular, avadanlıqlar hamısı ağır maşın qayırmanın məhsullarıdır. Düzdür? İndi müəllim, bunlar nə tutumlu sayılır? Metal tutumlu sayılır yoxsa? Bunlar Metal tutumlu. metal tutumlu deməli məncə metal Hamısı ağırdır da, metal. Bəli, metallardandır. istifadə olunur yenə. Bunlar harda yer? Bunları hazırlayan müəssisələr daha çox hansı ərazilərdə yerləşdirilir? Bunları daha çox yəqin ki nə deyirlər? Hasilatı yaxın ərazilərdə yerləşdirirlər ki, Metallurgiya müəssisələrinə yaxın. metal olmalıdır axı, filiz olmalıdır ki. Bəli, metallurgiya zavodlarına yaxın, müəssisələrinə yaxın ərazilərdə yerləşdirirlər ki, onları deməli xamalı təmin olunub, bəli, onları əldə edə bilsinlər. Yaxşı müəllim, dəqiq maşın qayırma sahələri hansılardır? Mən dəqiq maşın qayırma məsələn robotların istehsalını deyə bilərik, sonra elektrotexnikanı deyə bilərik. Yəni elektrotexnikaya kompüter falan daxildir. Bunun içində ümumilikdə kompüter, Cihaz qayırmadır. və cihaz qayırmadır. Yəni bunlar əsasən aiddir. Ay sağ ol. Bunlar hamısı nəyə aiddir? Dəqiq maşın qayırma aiddir. Bax bu dəqiq maşın qayırma sahələri harda yerləşdirilir müəllim? Dəqiq maşında tələbat olan insan yaşayan yerlərdə olar. Məncə çünki daha çox bu alətlərdə insanlar Müəllim, həm tələbatda nəzərə alınır, bir də ixtisaslı kadrlar nəzərə alınır. İri şəhərlərə yaxın, elmi mərkəzlərə yaxın yerləşdirilir ki, çünki oradakı ixtisaslı kadrlardan istifadə etmək üçün. Fikrimi çatdıra bildim? Başa düşdük müəllim? Ay sağ ol. Bəs ümumi maşın qayırma sənayesi məhsulları hansılardır? Mən ümumi maşın qayırma, məsələn, nəqliyyatın maşın qayırma deyirlər, burada məsələn avtobusların istehsalı, avtomobil falan istehsalı, hamısı, sonra kənd təsərrüfatı texnikaların istehsalı falan belə misal göstərmə, ümumi yağın tərkibində gəmi istehsalıdır, təyyarə istehsalıdır, avtomobil istehsalı, vaqon istehsalıdır bunlar. Müəllim, bax məsələn gəmi özü bilirsiniz də nədir? Gəmi metal tutumludur yoxsa elm tutumludur? Gəmi mənim elm tutumludur əslində, çünki ona dəqiq olmalıdır, ancaq metal da istifadə olunur da. Sizcə daha çox elm tutumlu olar yoxsa metal tutumlu olur? Məncə daha çox elm olar, çünki daha çox dəqiqlik lazım ki, o sürün içində batmasın müəllim. Yox müəllim, metal tutumludur, metal tutumludur. Görmürsünüz gəminin nə bu? Əsas gəminin 90% metaldır müəllim. Metal. O necə onu bilirəm, mən prosta o dəqiqlik də lazımdır, o gəmini. Heç də müəllim. Məsələn üçün, onun içərisinin mexanizmləri elm tutumludur. Siz haqlısınız. Mən bir söz deməlisin. İndi sizcə iri gəmini tikmək üçün aparıb elmi mərkəzlərə yaxın yerləşdirəcəklər, yoxsa limana yaxın metallurgiya müəssisələrinə yaxın yerləşdirərlər? Yox, metallurgiya yaxın. Hayır, özü limanlara yaxın. Gəmilər həmişə yadınızda saxlayın. Limanlarda tikilir. Limanlarda xüsusi yerlər var. Olur, orada tərsanələr olur. O tərsanələrdə tikilir gəmilər. Özü bir gəminin istehsal olunub, tikilib hazırlanması xeyli zaman tələb edir. Bəs bir dənə də sual verim. Vaqon istehsalı. Bu hansı? Metal tutumludur yoxsa elm tutumludur? Vaqon istehsalı, elm tutumludur. Yəni vaqonun əslində istehsalı çox şey istifadə olunur müəllim. Metal tutumludur da müəllim.
Görmüsünüz, o Hani boyda metal qatarlar falan. gedir, hamısı Şəhəri, metallardan. Yük qatarları bəli, gedir, şəhəri falan metaldan. düşünürdüm mən. Nətəri? Şəhəri falan düşünürdüm. Yəni bağlanlardan şəhərki ərazilərdə istifadə olunur. Biraz Yox, orada yox. qaçışdırdım ki, Yox, ola istifadə bilər. edilməkdən getmir söhbət. Özünün nəydən daha çox hazırlanmasından gedir söhbət. Başa Hə, düşdünüz? mən bildim. Bəli, Təşəkkür Rəşad müəllim, çox sağ olun. sağ olun. Afət Aytət Hüseynova, Mən necəsiz? yaxşı Hazırıq. Təşəkkür edirəm, siz yaxşı olun. Hazırsınızsa başlayaq. Deməli, maşın qayırmanın metallurgiyanı dedik, düzdürmü müəllim? Kimya sənayesi nədir müəllim? Kimya sənayesinin gəlin belə deyək də, müsbət və mənfi tərəflərini deyin mənə. Birincisi kimya sənayesi elə ki, təbii materialları əvəzinə süni materialların istehsalını deməli əhatə Həyata edir. keçir. Aha. Müsbət və mənfi tərəflərini desək, müəllim, kimya sənayesində məsəl üçün yeni bir süni material yaradaraq məhsulu artırmaq olar, yəni müsbət tərəf baxımından. Aha, təbii materiallar süni materiallarla əvəzləyir. Hə, bəli. Amma mənfi tərəf baxımından desəm, məsələn, ətraf mühiti ən çox çirkləndirən sənaye sahəsidir. Bu ola bilər. Ətraf Bir də mühiti kimya sənayesində artıq məhsullardan da yeni bir məhsul istifadə etmək, istehsal etmək olur da. Ayso. Belə deyək də, kimya sənayesinin müsbət tərəfləri odur ki, təbii materialları süni materiallarla əvəzləyir. Düzdür? Tükənməz xam mal bazasına malikdir. Mənfi cəhət odur ki, ətraf mühiti çirkləndirir. Ekoloji cəhətdən çirkli istehsal sahəsidir. Düzdürmü? Kimya sənayesinin sahələri hansılardır? 5 sahəsi var idi. Polimerlər, məişət, üzvü sintez, mədən bir də əsas kimya. Birinci başlayaq mədən kimyası. Mədən kimyasında işi nədən ibarətdir? Əsasən hasilatdan, məsələn, fosforit, duz kimi, sonra nə idi? Kükürdün hasilatını əhatə edir. Fosforitdir, apatitdir, kükürdür. Bunların çıxarılmasıdır. Müəllim, bu sahə, mədən kimyası sizcə birinci sektor gedir, yoxsa ikinci sektor? Birinci sektor gedərdə hasilat var. Orada faydalı qazıntılar, kimya xammallarının çıxarılmasından söz gedirsə, deməli burada nə olacaq? Birinci sektor. Birinci sektordur. Yaxşı, əsas kimya məhsulları nədir? Əsas kimya nə istehsal edir? Duzdur, turşudur, qələvi, mineral gübrələrin istehsalı. Aysa. Siz mənə deyin görüm, dövlətin meşə fonduna nələr daxildir? Dövlətin meşə fonduna bir meşə sahələri, bir meşə örtüyü, meşənin bitki örtüyü ilə əhatə olunmayan, məsələn, talalar, Meşə bir bitkiləri də qeyri-meşə sahələri. Aha, qeyri-meşə sahələri deyildikdə nə başa Qeyri-meşə düşürük? sahələri, bataqlıqlar, cığırlar. Cığırlar və bataqlıqlar başa düşülür. Bunlar dövlətin nəyini yaradır? Meşə fondu. Meşə fondunu yaradır. Yaxşı, torpaq fondu deyəndə nə başa düşürük? Torpaq fonduna deməli burada artıq meşə və kolluqlar, yararlı və yararsız torpaqlar, sənayenin, nəqliyyat yollarının altında qalan torpaq sahələri, çəmənliklər daxildir. Bunlar dövlətin torpaq fondu. Necə? Ümumi torpaq fondu 13,4 milyard hektardır. Bax, torpaq fonduna görə fərqlənən ölkələr dedikdə siz hansı ölkələri götürərsiniz? Torpaq fonduna görə ərazisi böyük olan əraziləri götürür. Bəs torpaq... Rusiyadır. Aha, düz, deyin. Qazaxıstandır, Kanadadır, ABŞ kimi, Çin, Hindistan. Yaxşı, bəs torpaq ehtiyatlarla təminat deyəndə nəyi götürərsiniz? Ehtiyatda artıq ərazisi böyük olduğu kimi, həmçində əhalisinin sayı az olan ölkələrdə təminat səviyyəsi yüksəkdir. Avstraliya, Kanada, Rusiya, burada həm fond çoxdur, həm də təminat çoxdur. Bəs niyə görə Avropa ölkələrində torpaq ehtiyatlarla təminat səviyyəsi zəifdir? Orada aşağıda mənim sahəsi. Sahəsi də kiçikdir, əhalisi də çoxdur. Düzdür? Tamam. Tamam, bir dənə də sual verim mənim sizə. Deyin görün mənə, var istifadə olunan resurslar, bir də var potensial resurslar. Nədir bunlar? İstifadə olunan hazırda bizim istifadə etdiyimiz istehsalda istifadə olunandır. Potensial
ehtiyat dedikdə isə Ehtiyatı dəqiqləşdirilib, amma hələ ki istifadəsi mümkün olmayan. mümkün olan, lakin hələ də İstifadə edilir. İndiki dövrdə istifadəsi mümkün olmayan. istifadə olunması nəzərdə tutulan. Hal-hazırki dövrdə istifadəsi mümkün deyil, gələcəkdə istifadəsi nəzərdə tutulur. Təşəkkürlər, çox sağ olun. Nisar xanım, çıxa bilərsiniz, narahat olmayın, sıkıntı yox. Çox sağ olun, Aytəs xanım, təşəkkür. Sərfinaz müəllim, Bəli, müəllim. axşamınız xeyir bir daha, hazırıq. Axşamınız xeyir, bəli, müəllim. Mədən kimyası ilə əsas kimyanı dedik müəllim, düzdürmü? Bəli, müəllim. Yox, əsas kimyanı demədik müəllim. Əsas kimyada nə istehsal olunur? Yadımdan çıxdı. Yəni, əsas kimyada turşulardır, duzlardır, gələ bilərdi. Bir də gübrələr. Hə, bir də mineral Gübrələr. Gübrələr, istehsal. bəli, müəllim. Asıl. Bunların istehsalıdır, bəli. Yaxşı müəllim. Deyin görün mənə üzvü sintez kimyasında nə istehsal olunur? Üzvü sintez kimyasında əsasən burada plastik kütlələrdir. Bir də spirtlərin istehsalıdır. Süni və sintetik materiallardır, plastik kütlələrdir, spirtdir. Bunlar istehsal Bəli, olunur. bunların istehsalıdır. Sonra polimerlər də deyilməli. Deməli biz nəyi dedik? Əsas kimyası, üzvü sintez kimyasını dedik. Polimerlər kimyasında. Bəli. Bəli. Müəllim, çox üzr istəyirəm. Bir dəqiqə müəllim. Əsas kimyada, üzvü sintez kimyasında nə istehsal olunur dediniz? Plastik kütlələr və bir də spirtlərin istehsalı. Deməli plastik kütlədir, spirtdir. Bunların istehsalıdır. Aha. Bəli, Bəs polimerlər kimyasında? Polimerlər kimyasında süni və sintetik liflərin istehsalı. Süni və sintetik materiallar, kimyəvi liflər. Materialların və liflərin istehsalı, müəllim, bəli. Əla. Məişət kimyasında? Məişət kimyasında isə əczaçılıqdır burada. Sonra ətriyyatdır. Bir də elə mədən kimyasının özündə istifadə olunanlardır. Bəli, bunlar hamısını yox. Mədən kimyasında istifadə olunanlar yox. Bax, məişət kimyasına nə daxildir? Əzraçılıq məhsullarının istehsalı. Əzraçılıq deyəndə bu dərman preparatları. Məişətdə istifadə olunan müəllim, məişət kimyası bilirsiniz nədir? Məişətdə istifadə olunan bir də məişətdə istifadə olunan nədir? Bilirsiniz nədir? O yuyucu tozlar, sabundur, paraşokdur, bunlar bunların istehsalı. Sabundur, paraşokdur, bəli, bunlar kimyəvi yolla istehsal olunur. Sonra o orada ətriyyat kimyası bilirsiniz nədir? O kosmetik vasitələr istehsal olunur ha. Bəli, bəli. Xanımların daha çox istifadə edir kosmetik vasitələr. Bəli, onların istifadəsi yox, müəllim. Onların istehsalı. İstehsalı istifadəsinədir. Onlar hamısı nəyə aiddir? Məişət kimyasına aiddir, düzdürmü? Bəli, bəli. Yaxşı, müəllim. Dəqiq maşınqayırma sahələrini deyin zəhmət olmasa. Dəqiq maşınqayırma sahələri demək olar ki, əsasən ağır maşın yox, dəqiq maşınqayırma müəllim elektrotexnika, robotların hazırlanması, elektroenergetika maşınlarının hazırlanması, elektroenergetika yox. Elektronların hazırlanması. Müəllim, çox üzr istəyirəm. Elektroenergetika ayrı şeydir, elektrotexnika ayrı şeydir. Bax müəllim. Elektrotexnika. Hə. Elektroenergetika nədir müəllim? Elektroenergetika elektrik enerjisinin istehsalıdır. Elektrik enerjisidir müəllim. Elektrotexnika isə elektrotexnika məhsulları, kompüterdir, paltar yuyanlardır, televizorlardır, yuyucu tozlardır. Yəni bax elektronika məhsulları. Bax bunların istehsalıdır. Yaxşı mı? Elektron hesablama maşınlarıdır. Bunlar da robotların istehsalıdır. Düzdür. Ağır maşınqayırma sahəsinə hansılar daxildir müəllim? Ağır maşınqayırma sahəsində müəllim yol tikintidə istifadə olunan, mədən sonra ağır mədən işlərində istifadə olunan dağ mədən maşınqayırmasıdır. Dağ maşınıdır, bəli. Sonra sənaye avadanlığı istehsalı. Ağır təsərrüfat sahələrində işlədilən maşınlardır. Yaxşı. Müəllim, birinci sektor nədir? Müəllim, birinci sektor hasilatdır. Hasilat və tədarük. Bəli, hasilat və tədarükdür. Bax müəllim, indi bir dənə sual verim. Bax, rayon yerlərində insanlar kənd təsərrüfatı ilə məşğul olur. Bitkiçilik və heyvandarlıqla məşğul olur. Məsəl üçün, heyvanların yetişdirilməsi, taxıl məhsullarının əkilib onun becərilməsi, bunlar, bu sahə birinci sektordur, yoxsa ikinci sektor?
Mənim birinci sektor. Ayson. Birinci sektordur. Məsələn, adi heyvandarlıq, heyvanlar yetişdirilir. Onlar ətlik üçün saxlanılır, bəslənilir. Yəni hazır elə bir ki, tədarük üçün hazırdır da, düzdürmü mənim? Xam maldır. Onlar sonra verilir kəsimə aparırlar o heyvanlardan ətindən, südündən, demək ətindən göndərirlər hara? Ət istehsalı müəssisələrinə və yaxud da südü gəlib qapıdan götürürlər, aparırlar, süd və süd məhsulları istehsal edirlər və s. Düzdür müəllim? Tamam müəllim. Bəli. Yaxşı müəllim. Bax bir dənə də sual verin. Meşədə ağacların qırılması hansı sektora aiddir? O birinci sektora aid. Bəs o ağacın doğranıb taxta, qapı, pəncərə, nə bilim mebelin hazırlanması. O emalın ikinci sektora aid. Afərin sizə. Müəllim bax, indi müəllim işləyirsiniz məktəbdə, düzdür? Bəli. Siz birinci, ikinci, üçüncü yoxsa dördüncü sektor hansındasınız? Yəqin ki Başda bilmədim. Müəllim, təhsildir da, üçüncü sektordur, xidmət. Biz nə edirik? Xidmət sahələri. Uşaq, bəli, uşaqlara nə öyrədir? Biliyi öyrədirik da, düzdür müəllim? Biz nəsə istehsal eləmirik. Sektor xidmət sahələri. Bəli, bax biz burada olan iştirakçıların hamısı üçüncü sektorun əməkdaşları. Üçüncü sektora aidik, bəli, müəllim. Təşəkkür edirəm müəllim, çox sağ ol. Sağ olun. Afət İsayeva, Bəli, mən. necəsiz? Axşamınız xeyir. Çox sağ olun, mənim siz yaxşı olasınız. Yaxşı olun sizdə. Müəllim, siz hansı sektora aidsiniz? Təhsildir də üçüncü sektor. Üçüncü sektora aidsiniz, düzdür müəllim. Müəllim, getdik meşə sənayesi. Meşə sənayesi deyəndə nə başa düşürük? Meşə sənayesinin ağacların tədarüküdür, bir də ki, emala aid edilir. Meşə sənayesi ailesi oduncaq tədarükü və emaldan ibarətdir. Oduncaq tədarükü nə olan şeydir? Bax, mənə o çatmır. Onu bir dənə zəhmət olmasa izah edin. Oduncaq tədarükü bəzi inkişaf etməkdə olan ölkələr var ki, onlarda yanacaq vasitəsi kimi oduncaqdan istifadə olunur. Müəllim, oduncaq tədarükü nədir? Tədarükü? Bəli. Ağacın qırılması, meşədə ağacların qırılması. Müəllim, mebel sənayesinə taxta lazımdır. Düzdürmü? Ağac lazımdır. Bu meşədə ağac tədarük olunmasa, mebel istehsal oluna biləcək? Ayso. Tədarük nə deməkdir müəllim? Xam malın əldə edilməsi. Bayaq dedim ha ki, evdə ərzaq qutarır. Deyirsiniz, evin tədarükü bitib, gedim evə biraz tədarük eləyək. Ərzaq tədarük eləyək, düzdür? Yəni oduncağın tədarükü nə deməkdir? Meşədə ağacların qırılıb emal mərkəzlərinə çatdırılması. Onun işi ondan ibarətdir. Birinci sektordur. Onlar nə edirlər? Gedirlər, xüsusi texnikalar var ki, meşədə ağacları qırırlar, budaqlarını təmizləyirlər, oduncaq şəklinə salırlar, bağlayırlar, vururlar yük avtomobillərinə, nəsə də yük nəqliyyatı vasitəsilə daşıyırlar. Onların işi ancaq doğrayıb, ağacı kəsib, oduncaq şəklinə salıb, bağlayıb, yükləyib göndərməkdən ibarətdir. Bax, bu tədarük sektorudur. Birinci sektor tədarük sahəsidir. Oldu mu müəllim? Sonra gəlir emal. Emal özü neçə yerə bölünür? Emal özü iki yerə bölünür. Mexaniki emallar idi. Bir də? Bir də kimyəvi emal. Aha, mexaniki emal dediniz. Tam doğru deyirsiniz. Mexaniki emal deyəndə nə başa düşürük? Ondan nə hazırlanır? Mexaniki emalı dedikdə bura məsələn mebeldir, taxta şalban hazırlanması aid edilir. Kimyəvi emalı isə məsələn kağızda selüloz, sonra kalipton var idi. Bax müəllim, Tara yeşik, rayon yerində yaşayırsınız Afət xanım. Bəli. Bazara gedəndə tərəvəz məhsulları alanda gedirsiniz, görürsünüz ki, yeşikdə pomidor satırlar. Və yaxud da nə bilim, müxtəlif tərəvəz məhsulları yeşikdə, taxtadan yeşikdir, düzdür. Bax, buna deyilir tara yeşik. Bax, bunun istehsalı hansına aiddir? Mexanika yoxsa kimyəviyə? Mexanika. Afərin sizə. Bax, hamımız kağızla işləyən adamlarıq. Əldə istifadə etdiyimiz kağızlar, dəftər, kitab, A4 və s. fərq yoxdur. Hansına aiddir? Kimyəvidir. Afərin sizə. Kimyəvi emala aiddir. Kimyəvi emalın məhsulları hansılardır? Kağız idi, selüloz, sonra kardondur, kalipton idi, kanifoldur, skipidardır, spirtdir, boyadır. Bunlar hamısı nəyə aiddir? Kimyəvi emala aiddir. Bax, kimyəvi emal xam malı hardan alır? Meşədən.
Meşə Oduncaqdan alınan ağacdan. meşə sənayesinin həm oduncaq tədarükünün, həmçinin də mexaniki Həm də emalın, torpaqların. bax müəllim, meşə sənayesi nəydən ibarətdir? Tədarükdən emaldan ibarətdir. Tədarük ağacların qırılmasıdır. Ağacları qıran zaman tullantılar yaranır. Mexaniki emal zamanı tullantılar yaranır. Bax o həm oduncaq tədarükündə, həm mexaniki emaldakı o tullantılar var ya, ağac tullantıları, ağac çəpəyidir, budaqlardır, yarpaqlardır. Hamısını göndərirlər kimyəvi emala. Oje ondan sizdə dediyiniz məhsullardır. Kağızdır, kartondur, lakdır, boyadır, skipitardır ki, bunları istehsal edilir. Başa düşdük müəllim? Bəli. Afərin sizə. Afərin. Müəllim, elektroenergetika sənayesi nədir? Yadımdan çıxdı. Deməli, energetika sənayesi özü iki yerə bölünür. Yanacaq energetikası və elektroenergetika. Elektroenergetikaya biz istilik elektrik stansiyaları da, günəş elektrik stansiyaları, atom elektrik stansiyaları. Ümumiyyətlə, düzdür. Haqlısınız. Elektroenergetikada nə istehsal olunur? Elektrik. Elektrik enerjisi. Afərin sizə. Bir dənə də sual verirəm sizə müəllim. Torpaq ehtiyatlarla, ümumiyyətlə, təbii ehtiyatlarla təminat neçə formada hesablanır, tapılır? Təbii ehtiyatlarla təminat iki formada hesablanırdı. Bir, hər nəfərə düşən təminatlar, bir də ki, çatacağı illərə görə. Necə Hər tapırıq? nəfərə düşən təminat, necə mənim? Necə tapırıq onları? Hər nəfərə düşən təminatı ərazinin sahəsini halənin sayına bölürdük. Çatacağı illərə görə olanı isə, deməli, ümumi miqdarın ehtiyatın bir il ərzində sərf olunduğu miqdarını bölürdük. Yəni, illik hasılata bilirik. Təşəkkür müəllim. Çox sağ olun. Tamara xanım, Bəli, müəllim. necəsiz? Hazırsınız? Bəli, müəllim. Aha. Müəllim, siz mənə deyin görüm, dünya üzrə meşələrin funksiyaları hansılardır? Meşələrin bir çox funksiyaları var idi. Əsasən çay kənarlarında bərkidilməsi, bu çay kənarlarında əkilməsi, bu Sahil bərkidici funksiyasını yerinə yetirir. bərkidici funksiyanı yerinə yetirirdi. Daha sonra şəhər yaşıllığı salınırdı, parklar, bağlar, sonra yol kənarlarında ağacların əkilməsi. Bəli, istirahət və sanitariya məqsədi ilə su qoruyucu, bir də ki, eroziyaya qarşı, torpaq qoruyucu, yəni ki, sürüşmələrə qarşı ağacların əkilməsi var idi funksiyalar. Torpaq qoruyucu, su qoruyucu, yol qoruyucu, meşə döşənəyi. Bunlar hamısı nəyə aiddir? Meşələrin funksiyalarına. Meşələrin funksiyalarına aiddir. Yaxşı müəllim. Dünya üzrə meşə ehtiyatları, meşə qurşağı iki yerə bölünür. Şimal meşə qurşağı, cənub meşə qurşağı. Düzdür? Şimal və cənub. Şimal meşə qurşağı gec bərpa olunan idi. Onlara iynəyarpaqlı meşələr misal göstərmək olar, ağaclar misal göstərmək olar. Cənub isə enliyarpaqlı, ekvatorial və rütubətli meşələr misal göstərmək olardı. Ekvatorial və rütubətli tropik. Bəli, dünya meşələri xarakterinə görə meşə sahələrinə və oduncaq tədarükünə də bölünürdülər. Meşə bitkiləri ilə örtülü olmayanlar, bunlar artıq talalar adlanırdı. Yəni boş sahələr idi. Qeyri-meşə sahələri isə cığır, bataqlıq, odun, bunlar qeyri-meşə sahələri adlanırdı. Və bunlar hamısı, bax meşə sahəsi, qeyri-meşə sahəsi, bir də meşə bitkilərlə örtülü olmayan sahələr. Hamısı dövlətin meşə fondunu əmələ gətirir. Düzdürmü? Bəli. Meşə fondunu əmələ gətirir. Yaxşı. Bilirsiniz mənim o talalar nədir? Meşələrin ortasında məsələn boş meşə bitkiləri örtülü olmayan sahələr var. Talalar şəklində boş. Boş. O meşənin ortasında, meşənin içərisində olur. Və yaxud da meşənin müəyyən bir yerində bataqlıqlar, cığırlar olur ki, onlar hamısı dövlətin meşə fonduna daxil olan ərazilərdir. Yaxşı. Eşidirsiniz nə deyirəm? Müəllim, üçüncü sektor nə idi? Yadımdan çıxdı. Üçüncü sektor artıq xidmət sahələri idi. Yəni, siz dediyiniz kimi, əhaliyə xidmət edilməsi, istər təhsil, istər səhiyyə və digər mədəni qurumlarda insanlara xidmət sahələri üçüncü sektora aid idi. Təhsildir, səhiyyədir, turizmdir, bankdır, ictimai iaşə. İctimai iaşə nədir? Elə yeri gəlmişkən Tamara xanım. İctimai iaşə. Bəli. Siz də istifadə eləmisiniz. Hamı istifadə eləyib. Avtobuslar. Yox. O ictimai nəqliyyatdır. İctimai iaşə.
İctimai yaşayış, Asan özü xidmət. yo, asan xidmətlər, ictimai yaşayış obyektləri. Kim deyər? Müəllim, restoranlar. Restoranlar, bəli, kafelər, restoranlar. Getmisiniz ictimai yaşayış, Tamara xanım. Yəqin Bəli. restorana getmisiniz də, yəqin ki, ən azından şadlıq sarayında toyda olmusunuz və yaxud da ki, hardasa gedib restoranda yemək yemisiniz. Bax, bunlar hamısı ictimai yaşayış obyektləri gedir. İctimai. Və gedirsiniz, məsələn, restorana gedirsiniz, düzdür? Görürsünüz orada sizə xidmət Bəli. göstərirlər. Siz orada heç nə eləmirsiniz. Oturursunuz, istirahət edirsiniz. Düzdürmü müəllim? Və bunlar hamısı Bəli. deməli neçənci sektora İctimai aiddir? yaşayış. Üçüncü sektora Üçüncü aiddir. sektor. Bəs dördüncü sektor nədir müəllim? Yadımdan çıxdı. Burada informasiya sahəsini, elmi tədqiqat və onların tədqiqat yollarını əhatə edirdi. Aşağı. Yəni hazırda dünyada əsasən xüsusilə inkişaf etmiş ölkələrdə iqtisadiyyatın dördüncü Bəli. sektoru sürətlə Sürətlə inkişaf inkişaf etmişdir. edir. Üçüncü Yəni sektor. informasiya Buyurun. sahəsi. İnformasiya sahəsi dördüncü İnformasiya sektor. sahəsi. Bəs Elm tutumlu, elmi burada sahələr daha güclü inkişaf etmişdir. düzdür. Yəni ki, avadanlıqların, müasir cihazların inkişaf etdiyi ölkələrdən aiddir. Müəllim, üçüncü sektor hansı ölkələrdə yüksək səviyyədədir? Üçüncü sektor Yəni əsas xidmət. inkişaf etmiş ölkələrdə. Bəli. Müəllim, yaxşı deyə bilərikmi ki, inkişaf etməkdə olan ölkələrdə üçüncü sektor inkişaf etməyib, yoxdur. Yox, xeyr, var mənim orada da. Təbii ki. Amma ki, daha aşağı səviyyədə var. Aşağı səviyyə. Məsələn, Almaniyadakı üçüncü sektorla tutaq ki, məsələn, Qazaxıstanın, Azərbaycanın müqayisəsini eyni aparsaq, təbii ki, fərqlilik müşahidə olunur da, düzdürmü? Bəli, bəli, çox. Düzdür. Çox fərq olacaq. Tamam, bir dənə də sual verirəm müəllim sizə. Yanacaq sənayesi deyəndə nə başa düşürük? Yanacaq sənayesi energetikanın bir növüdür. Əsas yanacaq sənayesi neft, qaz, daş kömür, yanaq, şist, torfun əldə olunması. Energetikanın ikinci qolu da elektroenergetika idi. O da Burada əsasən alternativ və enerjilərin alınması. elektrik enerjisinin istehsalı. Elektrik enerjisinin və istilik elektrik enerjisi, su elektrik enerjisi, külək enerjisi və s. Stansiyalarından əldə olunur. Təşəkkür Tamara xanım. Çox sağ olun. Çox sağ olun. Getdik. Aysel Həsənova. Bəli, müəllim. Necəsiz? Hazırsınız müəllim? Tamam, necəsiz? Bəli, Təşəkkür edirəm. Mən də yaxşıyam. Müəllim, meşə sənayesindən danışdıq, düzdürmü? Hə, Bəli. gedirik nəyə? Yüngül sənaye. Bax bu yüngül sənaye nə iş görür, nə yeyir, nə içir, işin adı nədir? Buyurun. Yüngül sənaye əsasən əhalini toxuculuq məmulatları, xəzləri, sonra tikiş məmulatları və s. ilə təmin edir. Özü də üç hissəyə bölünür. Toxuculuq, tikiş, bir də dəri, xəz və dəri məhsullarına bölünür, ayaqqabıya bölünür. Toxuculuq özü də bölünür pambıq parça, yun parça, kətan parça, toxuculuq məhsulları, qeyri-tikiş toxuculuq məhsulları idi. Deməli, yüngül sənaye insanların geyimə, ayaqqabıya, evdə istifadə elədiyi o parça materiallarından ibarət yataq dəstidir, pərdədir, xalçadır, sonra çantadır, dəri məmulatlar, bunlarla təmin edən sahədir. Və üç sektora bölünür. Toxuculuq, tikiş, bir də göndəri ayaqqabı istehsalı. Toxuculuğun işi nədən ibarətdir? Əhalini toxuculuq parça ilə təmin etməkdə. Toxuculuğun işi toxumaqdan ibarətdir. Adından bəlli. Ancaq toxuyur. Nə toxuyur? Pambıq parça, yun parça, kətan parça, ipək parça, düzdür? Müxtəlif toxuculuq məmulatları toxuyur. Bəs tikiş sənayesinin işi nədən ibarətdir? Tikiş sənayesi özü də iki hissəyə bölünür. Bir tikilməsi, bir də təmir edilməsi. Bəli, bunun işi bax müəllim. Toxuculuq sənayesi tutaq ki, kətan parçadır, düzdürmü? Kətan ipli bax kətanı gətirirlər fabrikə. Kətanı orada yuyurlar, təmizləyirlər, əyirirlər, sap alırlar, sonra boyayırlar. Rəngli, müxtəlif rəngli kətan saplar alırlar, iplər alırlar, düzdürmü? Və göndərirlər toxuculuq sektoruna. Toxuculuq sektoruna onu toxuyurlar, kətan parça alırlar. Kətan parça toxundu. Göndərirlər tikiş sektoruna. Tikiş sektoru o doğrayır, kəsir, müxtəlif geyimlər əldə edir, hazırlayır. Düzdür müəllim? Bəs müəllim, göndəri, ayaqqabı, xəz istehsalı, bunların işi nədən ibarət? Üç hissəyə bölünür. Bir dəri məhsulları istehsalı, xəz
məhsullar istehsalı, bir də ayaqqabı istehsalına bölünür. Bunların xam malı hardan gəlir? Bunların xammalı kənd təsərrüfatından Kənd- gəldi. Kənd təsərrüfatı. Kənd təsərrüfatından alınır. Bir də kimya Bir də sənayesindən də. maralçılıq, şimal Quşağında inkişaf edən xəzlərin O heç də hamısı heyvandarlığından da hamısı kənd təsərrüfatına aiddir. O heç onu demirəm. Deyirəm ki, bir kənd bax ümumiyyətlə yüngül sənaye xam malını iki yerdən alır. Kənd təsərrüfatından alır. Bir də kimya sənayesindən alır. Kənd təsərrüfatından alır pambıq, pambığı alır. Düzdür? Pambıq parça, pambıq geyimlər hazırlanır. Yun alaraq yun geyimlər hazırlayır. Kətan alır, kətan geyimlər hazırlayır. Düzdür? Bəzən geyimlər alır, gedirsə sintetik geyimlər olur. Görürsüz, bəyənmirsiniz, götürmürsünüz. Sintetika olur. Ha, o kimya Bəli, o kimi, sənayesi bəli, var. üseyni lifdir. Kimya sənayesində istehsal olunur. Və yaxud da ki, bir var, iki cür ayaqqabı var. Biri var dəri ayaqqabı. Bir də var ki, Təbii dəri, bir də süni dəri. asi süni dəri. Hansına üstünlük verirsiniz? Təbii dəriyə, düzdürmü? Mən fərq yox. Mən heç vaxt dəri istəmirəm ki, heyvanları öldürürlər. Ona siz Süni dəri daha yaxşı. Mən də almıram. Mən yazığım gəlir heyvanlara. Heç bir fərqi yoxdur ki, onda keyfiyyətlisi, onda yaxşı örtür. düzdür. Əslində o xəzli geyimlər, bəli, xəz heyvanları, xəzli heyvanlar var ki, onları Onun videosuna baxmışam. Heyvanlar diri-diri soyurlar Ay, ki, sağ qoxusu ol. gəlməsin. O- Öldürüb soyanda qoxusu gəlir. bəli, bəli. Yəni o Çox videoya kim baxsa onsuz da almaz. Məncə o başa mən düşməyənlər alır. o videonu axıra qədər baxa bilməmişəm, inanırsınız, həqiqətən də. Hə, çox dəhşətli. Çox dəhşət dəhşət bir bir dəhşət bir videodur həqiqətən də. Yəni özü yəqin ki baxdığınız o bir heyvanın dərisini digərinin gözü qabağına çıxartması olan videodur, Hə, düzdür? Ay, Dəhşət. Səsləri də çıxır. ayda çox Bilmirəm, dəhşət bir şey. Yəni heç vaxt nə qədər milyonlarım olsa da mən heç vaxt geyinmərəm təbii xəz falan O geyinmərəm. heyvanlara bir zulm. Təbii ilə əvəz edən süynilər var, heç seçilmir. Sadəcə onu geyinənlər hava atmaq üçün deyim də, yekəxanalıq eləmək üçün geyinirlər. Başqa açıqlaması yoxdur. Tamam bəli, davam eləyək. Yəni möhrün qoydu Aysel. Hə. Hazırsınız, davam eləyək. Deməli müəllim, nədən danışırdıq? Xəzli geyimlərdən, dəri ayaqqabılardan, çanta. Adi məsələn evdə məktəbə yəqin çanta götürürsülər, xanımların özünün çantaları olur. Və yaxud da ki, şalvarda remenlər olur, müxtəlif dəri məmulatları, pul qabılar olur. Bunlar hamısı o yüngül sənayenin 3-cü sektorunda əldə olunan məhsullardır. Orada istehsal olunan məhsullardır. Bax müəllim, yüngül sənaye sahəsi nəyə meyilli eləyir? Əslən əhalinin çox olduğu hissələrə. Ayso, Şəhərlərə işçi meyil qüvvəsinə meyil eləyir, şəhərlərə meyil eləyir. Çünki tələbat bağlıdır. Yaxşı, işçi qüvvəsi olaraq daha çox necə bir Qadın işçi? Ay əməyindən sağ ol. istifadə olunur. Bəli, qadın əməyinə daha çox meyillidir. Qadın əməyindən istifadə olunur. Müəllim, yeyinti sənayesi nə edir? İşin adı nədir? Müəllimə yeyinti məhsulları ilə təmin edilir. Yedizdirir. Bu kənd təsərrüfatı ilə birləşib aqrar sənaye kompleksi yaradır. Afərin. Yeyinti sənayesi. Əla. Qida sənayesinin sahələrinə nələr daxildir? Çörək bişirmədir, makaron istehsalıdır, konserv, kalbasa istehsalı, şərabçılıq, Hı -hı. un yutma, Hı -hı. Sonra meyvə alkoqolsuz tərəvəz içkilər, konservləri. alkoqolsuz içkilər, meyvə şirələrdir, bəli. Bunlar hamısı tütün istehsalıdır. Bunlar hamısı nəyə aiddir? Yeyinti sənayesi. Yeyinti sənayesinə aiddir. Yaxşı, yeyinti sənayesi ikinci sektor. Çox üzr istəyirəm. Bəli. Çox üzr istəyirəm. Orada şərabçılıq aid edilir, amma spirtli içkilər aid edilmir. Kim Onun bir deyir? fəlsəfəsi var. Yo, niyə spirtli içkilər də ora aiddir? Spirtli və spirtsiz Alkoholsuz içkilər daxil. Şərabçılıq, müəllim. Şərab elə spirtli içkilərdir. Aiddir. Şərabçılıq nədir? Spirtli içkilərdir, müəllim. Araqdır, konyakdır, saxırdır, pivədir, bunlar hamısı spirtli içkilər. Alkoqolsuz yox. Ona görə mən Alkoqolsuz içkilər, bilirsiz nədir müəllim? Alkoqolsuz içkilər mineral sulardır, sonra meyvə şirələridir, sonra soklar, sularda bax bunlardır. Başa düşdünüz müəllim? Aydın. Hə, onlar. Alkoqolsuz içkilər deyəndə meyvə şirələri, sonra Fanta, kola, yəni bu içkilər başa. Kompotlar, bunlar başa düşülür. Amma şərabçılıq məhsulları deyəndə, hə, o siz dediyiniz spirtli içkilər başa düşülür. Başa düşdünüz müəllim? Aydın. Çox Tamam. sağ olun. Siz sağ olun müəllim. Hə, Aysel xanım, bir dənə də sual verim sizə. Bax bu qida sənayesi dedi saat, əhalinin ərzaq məhsullarıyla təmin edir. Bəs bu sahə, bax bu yüngül sənaye ilə yeyinti sənayesi müəssisələri
daha çox harda yerləşdirilir? Mənim əsasən Tələbat rayonlarında Təbii ki, yerləşdirilir. əhalinin çox olduğu yerlərdə yerləşdiriləcək. Niyə görə? Çünki əhali ərzaq məhsullarıyla təmin edilir. Bu gün qida sənayesi sahəsi 3-cü sektordadır yoxsa 2-ci sektorda? İkinci sektorda. İkinci sektordadır. Təşəkkür Ayşə xanım, çox sağ olun. Tamam. Sonra deməli kim qaldı? Pərvanə xanım. Axşamınız xeyir olsun Axşamınız müəllim. xeyir. Hazırıq. Bəli, müəllim, buyurun. Getdik müəllim. 3-cü sektor nə idi müəllim? Üçüncü sektor əsasən inkişaf etmiş ölkələri əhatə edirdi. Burada xidmət sahələri bura aiddir və əsasən Qərbi Avropa, Şərqi Asiya, Amerika Birləşmiş Ştatları, yəni daha çox belə deyək də inkişaf etmiş ölkələrin seçimidir bu. Və Yüksək səviyyədə inkişaf edir. Aha, ölkə əhalisinin 70%-dən çoxunu məhz elə xidmət sahələrində çalışırlar. Birinci sektor nədir Pərvanə xanım? Birinci sektor sırf təbiətlə bağlıdır. Yəni yer kürəsində olan bütün faydalı qazıntıların çıxarılması, kənd təsərrüfatı məhsullarının yetişdirilməsi, sonra oduncaq tədarükü, ağacların qırılması. Yəni hələ ilkin işlər, birinci etapda görüləsi iş. Birinci mərhələdə görüləsi işlər, hamısı birinci sektora aid. Yaxşı müəllim. Bax, deyə bilərikmi ki, inkişaf etmiş ölkələrdə birinci sektor yoxdur? Yox, var. Çox cüzi deyil ölkələr var. Amma bu əsas birinci sektor inkişaf etməkdə olan ölkələrə məxsusdur. Amma elə ölkələr var ki, orada məsələn inkişaf etmiş ölkədə amma varı da az da olsa çıxardır. Məsələn, inkişaf etmiş ölkələrdən hansılardır ki, birinci sektor yüksək səviyyədədir? Ola bilər o. Məsələn, Yeni Zelandiyanı deyə bilərəm mən. Olar. Yeni Zelanda orada kənd təsərrüfatı, heyvandarlıq məhsullarına görə, doğru. Sonra da bu şimaldakı ölkələr var, Niderland falan var. Bax, onlarda da var. Həm Yeni Zelandiyadan demək olar. Yox, onlarda var birinci sektor, amma çox da yüksək deyil. Amma elə ölkələrdir ki, onlarda birinci sektor həddən artıq yüksəkdir. Bilin deyilmi? Məsələn, onu deyə bilərəm, Avstraliyanı deyə bilərəm. Avstraliya, Kanada car. Kanadanı da deyə bilərəm, oduncaq tədarükünə görə. Nəinki oduncaq, mineral xammalı hasilatı. O qiymətli faydalı qazıntılar var, bunlar. Bax, Kanadadır, Avstraliyadır, Cənubi Afrika Respublikasıdır, dəmir filizidir, kömürdür. Bunların hasilatına görə dünyada öndə gedən ölkələrdir. Bunlar birinci sektor. Yəni bu da var. Elə bir inkişaf etmiş ölkə tanıyırsınızmı ki, orada birinci sektoru olmasın? Olmasın. Misal üçün mən deyərəm Yaponiyanı. Yaponiya deyərəm. Nə danışırsınız? Neyini? Ben bilemedim. Ne çıxardır ki Yaponiya orada axı? Kənd təsərrüfatı ki var mənim. O şey deyə bilər, sizə okean məhsullarını falan becərilməsi eləməsə. Bəli, var. O fikirləşib mənim. Mənə görə bir dənə ölkə var. Mənə görə bir dənə ölkə var. Yəni deyəcəm yenə də bir fikrinizi deyərsiniz siz də. O bir dəqiqə fikirləşim. Mənim inkişaf etmiş ölkədir, amma ümumiyyətlə birinci sektorda sus etmirlər. Elə bir ölkə yoxdur. Vatikan. Vatikan, hə. Beləcə bir küçədir də. Ağlımın ucundan keçmədi, Vatikan olar. Vatikan nəyi var, nə heyvandarlığı var, nə heç beləcə bir məhəllədir də, küçədir, ancaq turizmlə qazanır. Mənə elə gəlir ki, orada birinci sektor yoxdur orada. Yoxdur müəllim, mikrodövlətdir. İkinci sektorda yoxdur da. Orada nə ancaq bir dənə üçüncü sektordan qazanırlar. 3-dən 4-dən qazanırlar. Bəli, xidmət sahələri üzrədir, bəli müəllim. Yaxşı müəllim, eşidirsiniz? Təbii ehtiyatlarla təminat deyəndə nə başa düşürük? Təbii ehtiyatlar, yəni ölkənin kifayət qədər təbii ehtiyatlara daxil olan resurslar orada var və deyirik ki, orada kifayət qədərdir bu resurslar. Təbii ehtiyatlarla təminat müəllim, təminat. Təmin olunub da, yəni biz onları hətta qruplara böldük ki, təbii ehtiyatlarla az təmin olunmuşlar, təbii ehtiyatlarla çox təmin olunmuş ölkələr. Biz bura meşə, su, bioloji resurslar, yəni təbii resursların olduğu. Düz deyirsiniz. Təbii ehtiyatlarla təminatı iki formada hesablayırlar. Hansılardır? Hesablanmasını deyirsiniz. Bəli. Təbii ehtiyatlar biri var. Deməli, ölkə üzrə hesablanma. O təbii ehtiyatları bölürük əhalinin sayına. Adam başına düşür. Bu olur adam başına. Bir də hesablayın ki, bu təbii ehtiyatlar misal üçün neçə il gedə bilər, nə qədər tükənə bilər, neyə bilər. Onda da onun özü təbii ehtiyatları bölürük, bir ərzinə istifadə olunan təbii ehtiyatları miqdarına. İli istifadəyə bölürük. Düz. Yaxşı müəllim. Müəllim, maşınqayırma sənayesi. Birinci sektordur, ikinci sektor.
Maşınqayırma sənəti yox, artıq orada ola verirlər metalları verirlər, əlvanı verirlər, qara metal orqanı və başlayır o artıq xüsusi təsərrüfat sahələri üçün, müəssisələr üçün maşınlar, yəni lazım olan avadanlıqlar istehsal etməyə. Deməli bu ikinci sahə. İkinci sektor. Aysən. Bəli. Maşın və avadanlıqlar istehsal edir və bu maşınqayırma sənayesi neçə yerə bölünür? Ağır ümumi sənaye, bir də var müəllim dəqiq maşınqayırma. Bunların üçün ən müasir modeli maşınqayırma dəqiq maşınqayırmadır və bu elm tutulma maşınqayırma hesab olunur. Elm tutulma. Amma digərlərində yəni beyin lazımdır o cihazları, robotları hazırlamağa. Düzdür. Amma ağır və ümumi sahələri inkişaf etdirmək üçün yəni o qədər də beyin lazım deyil. O da lazımdır, amma ən çox bunlar metal tələb edirlər. Ağır maşınqayırma hansıdır? Energetika maşınqayırması ən ağırları, dal mədən maşınqayırması, hansı ki o faydalı qazıntıların çıxarılması üçün lazım olan avadanlıqlardır. Ümumiyyətlə gəmi qayırmadır orada, sonra avtomobil qayırmadır müəllim orada. Nəqliyyatdan ən çox nəqliyyatın maşınqayırmasıdır ki, bunlara çoxlu metal lazımdır bu sahəni inkişaf etdirmək üçün. Bax müəllim, gəmi, təyyarə, vaqon istehsalı, bunlar hansı maşınqayırmaya aiddir? Ağıra yoxsa ümumiyə? Bunlar ümumiyə aiddir bunlar, ümumi maşınqayırmadır. Düzdür. Müəllim, kimya sənayesi müsbət və mənfi tərəfləri? Kimya müəllim, artıq dünya əhalisinin sayı 8 milyardı keçib. Son illər demək olar ki, bu sənaye sahələri içərisində ən aktual sənaye sahəsidir. Çünki insanlara qidanı belə artıq kimyalaşdırıblar da, indi özümüz görürük içində. Süni kələm, süni ət, süni düyü, yəni nəinki geyim, nəinki insanın gündəlik tələbatı, eyni zamanda qidaya keçiblər. Həyatımıza qonur o kimya sənayesi. Həyatımıza hopur. Hər nöqtəsindədir. Yəni işimizdə, evimizdə, özümüzdə belə kimyanı daşıyırıq. Hər bir sahəyə toxunurlar. Səbəb bundan ibarətdir ki, məncə bu əhalinin sayı bu qədər olmasaydı, kimya sənayesi bu qədər inkişaf etməzdi. Bu 8 milyard insanın tələbatını ödəmək üçün bunlara əvəzedici sənaye sahəsi lazımdır. O da kimya sənayesi. O da kimya sənayesidir. Mənfi tərəfləri də əvəzedici var. Hər bir şey. Düzdür. Yer kürəsində hər bir şey. Mənfi tərəfi nə idi? Mənfi tərəfi müəllim ekoloji problemlər yaradır kimya sənayesi, insan sağlamlığı üçün çox zərərlidir. Bax o sintetik geyimlər var, onları mən yanan görmüşəm. Yananda bir ovuc kül olur, kül də olmur, müəllim yox olur. Hamısı sintetika, polimerlər istifadə edirik, amma hamısı sağlamlıq üçün çox zərərlidir müəllim. Haqlısınız. Təşəkkür edirəm. Budur. Düzdür. Sağ olun müəllim. Çox sağ olun müəllim, çox sağ olun. Nisə xanıma sual verdim. Dürdanə xanım. Bəli müəllim, buyurun. Hazırsınız müəllim? Aha. Kimya sənayesinin mən sahələrini soruşum siz deyin. Mədən kimyası neçənci sektordur? Hasilatdırsa, çıxarılmazsa birinci sektor. Mədən kimyasının işi nədən ibarətdir? Mən kükürt deyəsəm, orada fosforit idi, duz və bir də var idi. Kimya xammallarının hasilatı, belə deyək. Çıxarılması da, apatitin hasilatı. Bəli, çıxarılması. Bunlar yerləşdirilir xammal mənbələrdə, düzdür? Birinci sektor. Əsas kimya məhsulları. Bəli, orada mineral gübrələr var idi, qələmlər var idi, yenə duz var idi orada, bir də turşu. Bax, duzlardır, turşulardır, qələvlərdir, gübrələrdir. Bunların artıq istehsalından gedir söhbət. Bax, müəllim, duzun çıxarılması xammal olaraq, o birinci sektordur, mədən kimyasına aid. Amma onun emal edilib qablaşdırılması ikinci sektordur. İkinci sektor. Başa düşdünüz. Aha, üzvü sintez kimyasında? Deməli, mənim orada spirt, bir də plastik kütlələrdir. Plastik kütlələr, aha. Plastikdən hazırlanan müxtəlif kütlələr. Həmçinin müəllim, üzvü sintez kimyasında karbohidrogen xammalı, yarım fabrikatlar da, plastik kütlələr, spirtlər istehsal olunur. Polimerlər kimyasında? Mənim orada artıq süni və sintetik materiallardır. Bunlar süni liflər ola bilər, süni yunlar filan indiki dövrdə yayılanları deyirəm. Bu kimyəvi kimyəvi liflər və kimyəvi və sintetik məhsulların istehsalıdır. Aha. Məişət kimyası nədir müəllim? Mən orada əsasən məişətdə istifadə olunan bəzi məhsullar, bizim məişətimizdə istifadə etdiyimiz məhsullar ətriyyatdır və bir də əzaçlı təbii ki, dərmanda, yəni kimya bu dəqiqə belə deyək, dərmanın belə mərkəzində. Bəs məişət kimyası nədir mənim? Məişət mənim, bizim məişətdə yəni istifadə elədiyimiz bu yuyucu vasitələr ola bilər, məsələn, paraşotlar, nə bilim, ağardıcılar, bu müxtəlif paltarlara iy verən, qoxu verən, sonra rənglərin dəyişməsinə
qarşısına alan materiallar Hasil. və ya Əla. onlardan Əla. qeyd edə bilər. Düzdür müəllim. Yaxşı müəllim. Keçdik nəyə? Siz mənə nə deyin müəllim? Demək, potensial ehtiyatlar nədir onu deyin. Mən dünyada istehsal olunan bütün istifadə olunan bütün resurslar iki yerə bölünür. Yəni hal-hazırda istifadə olunan və potensial resurslar hal-hazırda istifadə olunan adına məlumatdır ki, yəni bu indiki dövrdə istifadə olunan bütün yeraltı və yerüstü sərvətlərdir. Amma potensial resurslar əsasən, yəni bu resursların ehtiyatları məlumdur. Yəni belə deyim də, yəni olduğu yerlər məlumdur. Onlardan hələ ki istifadə edilir. Yəni biz əvvəlki dərsliklərdə keçirdik ki, belə ABŞ öz neftinin yerini bilir, onun hasilat rayonunu tanıyır, amma onu çıxartmır. Onun gələcək nəsillərə saxlayır, amma digər ölkələrdən ucuz qiymətə alır. Yəni bax, bunu nümunə olaraq şagirdlərə deyirdik ki, belə bir, yəni bunun izahətində deyirdik. Müəllim, meşə sənayesi, meşənin funksiyası daha doğrusu. Meşə sənayesi, meşələrin funksiyası. Deməli müəllim, bu belə deyim, tarla qoruyucuda, yəni qoruyucu əhəmiyyəti var meşələrin nədir? Bu meşələrin qorunması üçün, məsələn, Tuqay meşələri Tuqay meşələrdə, yəni sahil bərkedici. Sahillərin sahil bərkidilməsi üçün, eroziyanın qarşısının alınması üçün, sonra meşə döşənəyi, yəni su qoruyucu. Kim funksiyalar var? İstirahət və sanitar məqsədi ilə əkilən meşələrdir. Dördüncü sektor hansılardır müəllim? Necə mənim? Dördüncü sektor hansılardır? Mən dördüncü sektoru siz necə başa düşürəm. Bu artıq yüksək ən pik nöqtədir. Sektor ən yüksək, ən pik nöqtəsidir, belə deyim. Bu əsas inkişaf etmiş ölkələrində o ən yüksək inkişaf etmiş ölkələrinə mənə elə gəlir ki, aid etmək olar. Çünki burada sırf informasiya sahəsindən gedirsə, belə deyək də, sektorun robotlaşmasından söhbət gedəcək, məlumatların toplanması, emal edilməsi, idarə edilməsi. Yüksək inkişaf etmiş ölkələrin və yüksək inkişaf etmiş elmi tədqiqat işlərində olan tətbiq yolu. Bu ölkələrdə daha çox bunları görsənir. Çünki düzdür, o birlərdə inkişaf edib, amma bu əgər biz pik nöqtəsində ediriksə, mənə gəlir ki, bu dövlətlər düzdür. Yaxşı, müəllim, deyin görün mənə, dünya meşə qurşağı neçə yerə bölünür? Deməli, dünya meşə qurşağı şimal və cənub meşə qurşaqlarına bölünür. Şimal meşə qurşağı, yəni burada əsasən iynəyarpaqlı ağacların üstünü təşkil etdiyi ölkələr götürmək olar. Kanada, ABŞ. ABŞ-ı qismən götürmək olar, belə deyək, yuxarısına biraz. Əsas Kanadadır, düzdür. Bəli, əsas Kanadadır. Rusiya, sonra İsveç, Finlandiya və s. Cənub meşə qurşağı isə biz əsasən iynəyarpaqlı meşələr, tropik meşələri və yaxud da ki, ekvatoral meşələr götürmək olar. Bu da dünya ölkələrinin əksəriyyətini götürə bilərik. Amma dünyada meşəliyə görə, meşə sahəsinin böyüklüyünə görə ən çox, məsələn, Cənubi Amerika ölkələrini qeyd edə bilərik. Meşəliyə misalına görə. Bəli, meşəliyə misalına görə. Çünki dünyanın elə planetimizin ağciyərləri deyilsə, burada Surinamdır, Gayanadır, Kolumbiyadır. Məsələn, Surinamda ya Gayanadaydı desin, 95% meşəliyə misalı. Bəli, Surinamda. Surinam, Gayana 90-95% onlarda meşəliyə misalı. Orada yüksəkdir. Azərbaycanda mənim az məsələ. 11%. Elə mən nə vaxt eşitmişəm 11%. Bu 11% meşə azalmır mı, çoxalmır mı? Düzdür, 11%. 25%-dən də aşağıya, onu da biz aşağıdayıq bu əqsaldan, amma yenə də artmayı yazılmıyor. Ölkədəki meşə ehtiyatları 25%-dən çox olarsa, o sənaye əhəmiyyətli meşələr sayılır. Sənaye əhəmiyyətli. Amma az olanda sənaye əhəmiyyətli. Energetika sənayesi nədir? Necə mənim? Energetika sənayesi. Mənim, energetika sənayesi deməli, yanar faydalı qazıntıların hasilatı və deməli, elektrik enerjisinin istehsalı və istehlakçıya çatdırılmasıdır. Yanacaq növlərinin və elektrik enerjisinin istehsalı və istehlakçıya çatdırılmasıdır. İstehlakçıya çatdırılır. Çünki onu istehsal etdiyi istehlakçıya çatdırmırsa, onu
Həqiqi önəmi yoxdur ki, kim üçün istehsal edir? İstehlakçıya çatdırmaq üçün istehsal etməlidir. Yaxşı. İndi siz mənə deyin, energetika özü iki yerə bölünür. Yanacaq, bir də elektroenergetika. Yanacaq sənayesinin işi nədən ibarətdir? Deməli, təbii ehtiyatların çıxarılması da hasilatıyla neftdir, daş kömürdür, sonra təbii qazdır, yanar, şistdir, torfdur. Bax, bütün bunların hamısının hasilatı, yəni çıxarılması və emalı. Emalı. Bəli. Bu getdi energetikasına, yanacaq sənayesine. Bəs o birisi isə mənim deməli elektroenergetika nədir? Deməli, elektrikin istehsalı və istehlakçıya çatdırılması. Bura ES-ləri, SES-ləri, AES-ləri və deməli qeyridə, yəni küləkdir, günəşdir, qabarmadır. Bax, bu qeyri-enerji sahələrini qeyd edə bilərik. Bəs metallurgiya nədir? Bunu da deyin mənə. Metallurgiya filizin çıxarılması, yox, birinci filizi hasil etməlidir. Filizin hasilatıdır, sonra saflaşdırılmasıdır, sonra onun əridilməsidir, polada və ya çubuğa çevrilməsi, sonra isə prakata çevrilməsidir. Yəni, ən sonuncu isə prakatın alınmasıdır. Təşəkkür İki yerə bölünür. Deyin. Qara metalları da deyin. Qara metal mənim dəmirdir, manqandır, bromdur, əlan metal da öz iki yerə bölünür. Ağır metallar və yüngül metallar. Ağır metallara biz misi, qalayı, sinki deyə bilərik, amma yüngül metallara alüminium, magnezium deyə bilərik. Mənim bir dənə sualım var. Quruluşunu biz yüngül metal kimi götürürük, yoxsa ağır metal kimi? Bax, yadda saxlayın. Mis, sink, qalay, quruluşu nikel. Ağır əlvan metaldır. Ağırdır. O mənada demək mümkün. Əslində quruluşun belə deyim də, yanma ehtimalı, belə deyim də, yüngüllük mənasında, yəni çək mənasında. Misdir, sinkdir, qalaydır, quruluşundur, nikeldir. Bunlar ağır əlvan metallardır. Bilməm, o birlərini bilirdim, dəmir quruluşunu soruşmaq istədim ki, quruluşu ağır metal. Təşəkkür edirəm mənim, çox sağ olun. Sağ olun. Sonra Dilarə Qurbanova, buradasınız Dilarə mənim. Bəli, mənim. Axşamınız xeyir. Hazırlıq müəllim. Hazırlıq müəllim. Getdik müəllim. Müəllim, üçüncü sektor nədir? Üçüncü sektor mənim təhsil, səhiyyə, əsasən xidmət sahələrdə bu inkişaf etmiş ölkələr üçün əsasən. İnformasiyalı sahələr, düzdürmü? Yox, təhsil, səhiyyə, turizmdir bunlar. Bəli. Bəs dördüncü sektor nədir müəllim? Mən dördüncü sektor bayaq müəllimə dediyi kimi ən yüksək sektorda. Burada əsasən informasiya sahələri daha genişdir, elmi tədqiqat işləri. Düzdür. Onların idarə edilməsidir. İdarə edilməsi, bəli. Elmi tədqiqat işləridir, onların tətbiqidir, məlumatların toplanması, emal edilməsi, idarə edilməsi. Bunlar hamısı ona aid. Yaxşı, yüngül sənaye nədir müəllim? Yüngül sənaye gündəlik tələbatımızda geyimə olan tələbatımızdır. Yüngül sənaye özü neçə yerə bölünür? 3 yerə bölünür yüngül sənaye, toxuculuq sənayesi, tikiş sənayesi, bir də xəzdəri, ayaqqabı sənayesidir. Toxuculuq sənayesi mənim pambıq parça, ipək parça, kətan parça, sonra yun parça, xalçaçılıq. Bunun işi nədən ibarətdir? Qeyri-toxuma məhsulları. Qeyri-toxuma, mənim parça istehsalıdır. Mənim baramadan ipək parçanın hazırlanması, yun parçanın hazırlanması. Hamısı toxuculuğa aiddir. Toxunur. Bunun işi ancaq toxumaqdan ibarətdir. Tikiş sənayesinin işi nədən ibarətdir? Tikiş sənayesi isə parçalardan paltarların hazırlanmasıdır. Paltarların təmiridir. Bəs göndəri, ayaqqabı istehsalı, göndəridə mənim əsasən göndəridən də əsasən heyvanların dərisindən hazırlanması, nə bilim ayaqqabıları. Bax müəllim. Dərilərin, dəri bu özü 3 dənə də var, ayaqqabı istehsalı var, dəri məmulatları istehsalı, bir də bax xəz məmulatları istehsalı. Ayaqqabı istehsalı heyvan dərisindən alınır. Dəri məmulatları istehsalı elə bunlar hamısı ayaqqabı, dəri məmulatları bir yerdə. Xəzləri göndərir. Xəzləri istehsalı isə bu nədir? Xəzli heyvanların dərisindən xəz geyimlər hazırlanır. Başa düşdünüz? Budur. Yaxşı, bu yüngül sənaye sahəsi hara meyl edir daha çox? Onun yerləşmə prinsipləri necədir? Mən eşitmədim, bir də deyim. Yüngül sənaye sahələrinin yerləşmə prinsipləri necədir?
Əsasən mənim tələbat olan yerdə əhalinin sıx məskunlaşdığı ərazilərdir. Və hansı əməyə meyillidir? Kişi əməyinə yoxsa qadın əməyinə? Qadın əməyinə, tikişdə mənim qadın əməyinə. Qadına. Yüngül sənaye sahəsi, Daha bəli. Hamısında qadın Bəli. əməyinə daha çox üstünlük verilir. Yaxşı Bəli, müəllim. Qida sənayesi nədir? Qida sənayesi gündəlik yeməyə, qidaya olan tələbatımızdır mənim. Çörək bişirmə, makaron, şirniyyat, Bəli. sonra Bəs bu sahənin yerləşmə prinsipi necədir? necə mənim? Qida sənayesinin yerləşmə prinsipi necədir? Mən bu da əhalinin sıx məskunlaşdığı ərazilərdədir. Bu aqrar sənaye kompleksidir. Əhalinin daha çox məskunlaşdığı ərazi. Yüngül sənaye xam malı hardan alır əsasən? Yüngül sənaye xammalı kənd təsərrüfatıdır mənim. Kənd təsərrüfatı və kimya sənayesindən. Kimya sənayesi. Bəli. Bəs qida sənayesi xam malı hardan alır? Qida sənaye. Aqrar sənaye kompleksi mənim. Aqrar sənaye kompleksi yeni sənayesindən kənd təsərrüfatının birləşmiş bir formasıdır. Qarşılıqlı əlaqədə iştirak edirlər də, birləşirlər. Yeni sənayesi Xam malı əsaslanır da mənim. bildim, xam malı hardan alır? Kimya sənayesindən alır yoxsa metallurgiyadan alır? Yox, mənim. Kimya sənayesindən. Kimya sənayesi ola bilər də mənim. Son zamanlar qidamızın əksəriyyətini kimya sənayesi təşkil edir. Kimya sənayesini qismən götürür və ən başlıca xam malını hardan alır müəllim? Metallurgiyadan. Ana, qida hardan metallurgiya? Yaxşı, onda siz deyin də, mən bilmirəm, soruşuram. Ay mənim kənd təsərrüfatından alır da. Hətta dedim də müəllim, bayaq dedim sizə ki, aqrar sənaye kompleksi. Dediniz. Kənd təsərrüfatı. Hə, eşitməmişəm. Dedim. Hə, tamam müəllim. Yox, doğru. dedim axı mən. Yaxşı, əsəbləşməyin, əsəbləşməyin. Yox, əsəbləşmirəm, alışdırmaz. Sələmət elə, təbii ki. Tamam müəllim. Bir dənə də sual verim sizə. Ölkənin meşəlik nə idi? Təbii ehtiyatlarla təminatını necə hesablayırıq? Bunu da deyin. Təbii ehtiyatlar. Hə, müəllim, iki yolla aparırıq onu. Bəli. Adam başına düşən, bir də Çatacağı illərə görə hesablanması. hə, bir də çatacağı illərə görə hesablayırıq. Bəli. Təşəkkür edirəm. Sağ olun müəllim.